Ay maşallah, hər vaxtınız xeyir olsun, əziz qonaqlar, dəvəti dəyərli dostlar, mehriban qohum əqrəbə və dəyərli sənət adamları. Təbii ki, hər birimizə məlumdur, bugün sənət dünyamızda öz istedadı ilə, öz yoldaşlığı ilə, qardaşlığı ilə, hər birimizin sevimlisi olan gözəl tarizənimiz, Ələskər qardaşımızın ailəsində, ocağında gözəl bir gündür. Övladı müsəlman olur, Ələskər qardaşım, gözlərin aydın olsun. Sən o gün olsun ki, Rəşid oğluva gəlin gətirəsən. Amin desin hər kəs. Bir alqışlayaq görək kim amin deyib. Ay maşallah, ay maşallah, hər kəs amin deyib. Minnətdarıq, bu gözəl alqışlara görə var olun, hər alqışda bir təbrik var, hər alqışda bir xeyr dua var. Və mən Güleyman çalışacağım ki, bu məclisdə mənə verilən misiyalı gözəl şəkildə yerinə yetirəyim. Və sizi və bizi hər birimiz çalışacaq ki, məclisimiz daha da gözəl olsun. Bir daha Rəşid bəyimizi təbrik edirik. Xoşbəxt böyüsün. Xalqımıza, elimizə, obamıza layiqli övladlardan olsun inşallah. İstəndik bir gözəl nəğmə səsləndirək. Bizim axsaqqallarımız başda olmaqla, bütün qohumlar, əzizlər. Hər birinizi musiqi meydanımıza dəvət edirik. Rəşid bəyimizə buyursun. Qoy hər kəsə qismət olsun. Gəhdər baldan şirin əmə. Olsun değerli musikçiler, biz var olsunlar.